Başlamışız ki. Salam. Her vaxtınız hayırlı olsun. Büyük ve balaca dostlar. Soruşuram sizden. Kim kırmızı rengi sevir he? Yəqin ki çoxunuz sevirsiniz. Elə mən də sevirəm. Bugün sizə göstərəcəyimiz nağılda bilirsiniz heç nə olub? Vay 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 vay. Zeynəblə Gülçin dağa qalxmışdılar. Çiçək toplamağa. Birdən... Xallı, oy, nağılı danışma. Danışmıram ki, giriş verirəm. Hə dostlar, mən heç də danışmayacağım. Özünüz baxın və görün ki, dağ başında nə olmuşdu. Deməli, Zeynəblə Gülçin dağa qalxmışdılar. Mehriban Nağıyeva. Qırmızı şlyapalı ilan. Bir gün Zeynəblə Gülçin dağa qalxmışdılar. İndi görə kim daha çox çiçək toplayacaq? Deyib yarışmağa başladılar. Bu elə də asan deyildi. Sıx çollar, iri dağ daşları çiçəkləri toplamağa mane olurdu. Təzəcə gül yığmağa başlamışdılar ki, birdən Gülçin təəccüblə qışqırdı. Zeynəb, Zeynəb, ora bax! Zeynəb duruxub qaldı. Gördüyü mənzərə onu çaşdırdı. Yamyaşıl, xallı bir ilan onlara baxırdı. Ən təəccüblüsü də o idi ki, ilanın başında qırmızı şlyapa var idi. Nə qəşəng ilandı. Hə, qəşəngdir. Amma, tülkəldi. Gəl, qaçaq, gəl. İlan domba gözlərini oynadıb, iri başını qabağa uzatdı və astaca qızlara tərəf süründü. Qızlar vahimi içində qaçmağa başladılar. Qaça-qaça qışqırdılar. Dağın ətəyində qoyun qoparan Vəli dayı qızları görcək dedi. Abala, abala, bir sakit olun. Nə olub, hara qaçırsınız? Vəli dayı gəlir, ilan dağımız üçün gəlir. Hanı, nə ilan, nə ilan, hanı? Vəli dayı cəld ilanın qarşısına keçdi. Əlindəki dəyənəyi ona tərəf tulladı. İlana bax, get buradan, get, ola! Xoşbəxtlikdən dəyənək ilana dəymədi. İlan qorxub geri döndü və daşların arasında görünməz oldu. Nə yaxşı, dəyənək ilana dəymədi. Qoy yaşasın, nə bilmək olar, bəlkə onun da yolunu gözləyən balaları var, hə? Vəli dayı gülə-gülə dedi. Qırmızı don giymişsən, ha bala. Ona görə dalınıza düşüb, ey. İlanlar qırmızı rəngi çox sevir. Dağa gələndə nə badə qırmızı paltar giyəsiz. Bu zaman Gülçin yerdə qırmızı nəsə gördü. Zeynəb, bax, ilanın şlyapası düşüb qalır. Şən şlyapadır. Deyib onu əlinə götürdü. Bu ki lalədir. Gülü dərib başına qoyub. Vəli dayı gülümsəyə-gülümsəyə dedi. Bəs bayaqdan nə deyirəm? İlanlar qırmızı rəngi çox sevir. Gördünüz, mən bunu bilmirdim. Sən demə, ilanlar qırmızı rəngi çox sevir. Neysə, hələlik dostlar, artıq vaxtımız bitmək üzrədir. Görüşərik. Amma, deyəsən, öküz qırmızı rəngi sevmir.